Sabunçu rayonu Asif Əsədullayev küçəsində yerləşən və yağış suları ilə dolmuş tuneldə axtarış xilas etmə tədbirləri davam etdirilir. Əraziyə Fövqəladə Hallar Nazirliyinin texnikası və dalğıclar cəlb edilib. Tuneldə boğulduğu ehtimal olunan şəxslərin tapılması istiqamətində işlər aparılır. 156 evakuasiya xidmətinin əməkdaşları da gücləndirilmiş iş rejimində fəaliyyət göstərib. Belə ki, xidmətin əməkdaşları zərər çəkənlərə əlindən gələn dəstəyi göstərmişdir. Görüntülərdən göründüyü kimi şirkət əməkdaşı Elməddin Baxışov suda qalmış avtomobilin təhlükəsiz şəkildə çıxarılması üçün yağın yağışa və çətin şəraitə baxmayaraq işin öhdəsindən gəlib. Həmçinin onu da qeyd edək ki, şirkətin Bakı şəhəri üzrə digər əməkdaşları da gecə saatlarından həmin ərazidə evakuatorları ilə dəstək göstəriblər.